Boşanmanın səbəbini sosial şəbəkələrdə görən insanlar mənə görə xəstədir. Bugün insanlarımız sevib ailə qurmurlar. Yaxın keçmişə baxsaq, görərik ki, SSRİ dövründə ailə institutuna görə Azərbaycan birinci yerdə dayanırdı. SSRİ dağılandan sonra bizim ailə dəyərlərimiz də dağıldı. Bu sözləri Big Aza müsahibəsində tanınmış aparıcı aktrisa Könül Yusuf qızı bildirib. O qeyd edib ki, insanlar azadlığı düzgün başa düşmürlər. Küçədə azadlıq qışqıran kişilər evində qorxusundan, arvadından bir stəkan çay istəyə bilmir. Çünki qadın stəkanı onun təpəsinə çırpar. Biz azadlığı düzgün anlamırıq. Oğlunun 40 yaşı var. Ana ondan əl çəkmir. Əl çəkində qoyun cavanlar öz həyatını yaşasın, sevdiyi insanla ailə qursun. Bu qədər qohumluq olarmı? 20 il bundan öncə apardığım toydakı gözəl üzlər bugün yoxdur. Nə qədər qohumla evlənərlər? Bugün qan dəyişmir, hətta 3 nəsil qohum olanlar var. Valideynlərin müdaxilələri gəncləri xoşbəxt olmağa qoymur. Bir də görürsən 3 dəfə arvad boşayıb, baş kəsən kişi gedib bakirə qız alır. Niyə o qızı ona verirlər? Ona görə ki, onun pulu var. Əgər kənar müdaxilələr olmasa, gənclərimiz xoşbəxt olar. Əgər bu qadının azad düşüncəsi olarsa və o sosial şəbəkədən də istifadə etsə də, ailəsi dağılmaz. Ər, qaynana, qaynata, baldız tərəfindən əzilən qadınlar sosial şəbəkələrə gizli adlarla girib özlərindəki aqressiyanı biz məşhurların üzərinə tökürlər.